Salam, hər vaxtınız xeyir olsun. Dəyərli TikTok izləyicilərim, bu ilə çəkib təqdim edəcəyimiz həyət evimiz Masazırda 6 nömrə məktəbin yanında yerləşən sot yarımı içində tam mülkiyyət kupçalı, torpağın da tikinin də çıxarışı kupçası var. İpotekaya yararlıdır. Həyət evimiz sot yarımı içindədir. Dörd bir tərəfə qoşa daş, mərtəbə arası beton monolit. 4 otaqlı bir həyət evidir. Gördüyünüz kimi həyətində trapı da var. Qapının ağzında yağışların axıdılması üçün və yayda xalça yumaq üçün, maşınlar yumaq üçün. Gördüyünüz kimi çöldən çəkilişdir. Həyət evimiz 6-7 daş rahat kürsüdən ibarətdir. Fundamentli beton karkasdır. Çox gözəl, keyfiyyətli. Şəxsi yaşayış üçün deyərdim ki, tikilmiş bir həyət evləridir. Dəhlizə daxil olduq. Dəhlizdə gördüyünüz kimi belə bir gözəl döşəməsi mərmər qranit olan yerdir. Bura oldu qonaq otaqsı, zalı. Şəbəkə pəncərəlidir pəncərələri. Tavanda açmana fiqurlar yığılmışdır. Həmçinin gizli işıqlar da var gördüyünüz kimi. Kondisioner üçün yer də quraşdırılıbdır. Xətt də çəkilib dəyərli izləyicilər. Sağda həmən keçən kimi belə bir geniş böyük mətbəxi var. Qadınların xüsusən üstünü verdiyi mətbəxdir. Gördüyünüz kimi divarı da mebel yeri kafeldir, bahalı mərmər kafeldir. İki ədəd sanuzeli var. Birinci mərtəbəsində zal, geniş böyük belə bir sanuzeldir. Döşəmə mərmər qranit olan yerlər istipoldur. İstilik sistemi kombi xətti çəkilibdir. Gördüyünüz kimi belə bir qladokası var. Maqnitlədir. Keçid edirik ikinci mərtəbəsinə. Dəyərli izləyicilər, gördüyünüz kimi birinci mərtəbəsində sanuzel, qonaq otaqsı, mətbəxi. İkinci mərtəbəsində isə 3 ədəd otaq, sanuzel və eyvandan ibarətdir. Dəyərli izləyicilər, keçid etdik ikinci mərtəbəsinin sanuzelinə. Hamısında şurkalar yerə quraşdırılıb. Bir daha nəzər çatdırım, tam mülkiyyət. Torpağın da tikində çıxarışı var, kupçası var. İpoteka yararlıdır. Banla çıxmağa yeri var. Bura oldu bir otağı gördüyünüz kimi. Otaqlar normal ölçüdədir. Bura oldu ikinci bir otağı. Gördüyünüz kimi dəyərli izləyicilərimiz. Bura oldu üçüncü bir otağı. Gördüyünüz kimi dəyərli izləyicilər. Burada istərsiniz dəyərli izləyicilər şifaner də yığdıra bilərsiniz. Yerləşdirmək üçün. Çox gözəl bir həyət evidir. Yaşa Beklən əhatəsindədir. 6 nömrə məktəb, Araz Market və bütün Yaşa Beklən əhatəsidir. Tikinti materiallar dükanları. 569 yolunun marşrut ənzanın yaxın bir məsafəsidir. Və bu da çöl çəkilişidir. Gördüyünüz kimi dəyərli izləyicilər. Qiymətini şərh bölməsinə yazacağım. Real alıcıya yerindəcə endirim olacaq. Bir daha nəzər çatdırım ki, alqı-satqı tam olaraq notarial qayda aparılacaq və ipotekaya yararlıdır. Bu günlük bu qədər. Sağ olun dəyərli izləyicilər.